Salam, axşamınız xeyir olsun. Azərfilm bütün əməkdaşlarını bir daha salamlayıram, başda Qurban bəy olmaq şərtilə. Biz hal-hazırda Qazaxıstanın Aksaray şəhərində yaşayırıq. Aksaray şəhərində yaşayan bir qrup insanlar adından biz də Ukrayna dövlətinin, Ukrayna xalqının, Ukrayna millətinin tərəfini saxlayaraq yaşasın Ukrayna xalqı deyirik. Qurban bəy, xahiş edirəm, səsinizi səsləndirin. Qazaxıstanın Aksaray şəhərindən sizi səsləyirik. Ukrayna xalqına eşq olsun, yaşasın Ukraynalılar. Rus dövlətinə, Rus ölkəsinə məğlubiyyət. Sağ olun, öpürəm. Sizi narahat edən Qərbi Azərbaycanın Dərəkçi mahalından Xanvulan Paşa oğludur. Danış Qurban bəy, danış. Rus dilində danış. Hansı dildə istəyirsən danış. Danış dilə Qurban, danış.